ayrı-ayrı organların üzərinə düşən konkret vəzifə və icra müddətləri göstərilməyib. Neftçilərin hüquqlarını müdafiə təşkilatı Azərbaycanın neft sektorunda əmək, iqtisadi və sosial hüquqlar üzrə qanunvericiliyin icra vəziyyətini qiymətləndirmək məqsədi ilə keçirilən müstəqil monitoring hesabatının nəticələrini açıqlayıb. Bu hesabat neftçilərin hüquqlarını müdafiə təşkilatının ekspertləri tərəfindən ölkənin neft sektorunda çalışan işçilərin müraciətləri, şikayət ərizələri, təşkilatın aktiv üzvlərinin verdiyi yoxlanmış məlumatlar, informasiya sorğularına verilmiş cavablar, mətbuatda dərc olunan məlumatlar, təşkilat üzvlərinin mütəmadi olaraq apardığı monitorinqlər, təşkilat tərəfindən aparılan məhkəmə çəkişmələri əsasında hazırlanır. Hesabatın tərtib olunmasında məqsəd Azərbaycanın neft sektorunda əmək və sosial hüquqlar üzrə qanunvericiliyə nə dərəcədə əməl olunduğunu qiymətləndirməkdir. Təşkilatın sədri Mirvari Qəhrəmanlı çıxışında hesabatın detalları haqqında məlumat verib. O qeyd edib ki, dövlət neft şirkəti 20 mindən çox işçini qanunsuz ixtisarlar və ya məcburi surətdə ərizə yazmaqla işdən uzaqlaşdırıb. Daha sonra tədbir hesabatın müzakirəsi ilə davam edib.